Bu gün olan imtahanda daha maraqlı bir sual, amma 5 martda olan trigonometrik tənlikdən çox-çox-çox asandır. Yəni o ara bu ara. İndi burada nədir? 2 cosinus 2x + cosinus 50. 2 cosinus 2x cosinus 50-nin əvəzinə bunu 90 - 40 50-nin əvəzinə 90 - 40 yazsam çevrilib olacaq sinus 40 = sinus 40